Salam əziz şagirdlər, hər birinizi xoş gördüm. Bugünkü dərsimiz 6-cı sinif dərsliyindən miqdar sayların növləri mövzusudur. Uşaqlar, biz əvvəlki dərsdə saylar haqqında danışmışdıq. Qeyd eləmişdik ki, sayın mənaca iki növü var, miqdar sayları və sıra sayları. Bugün miqdar sayları haqqında ətraflı danışarıq. Miqdar sayların uşaqlar 3 növü var. Birinci növümüz müəyyən miqdar sayları. İkinci növümüz qeyri-müəyyən miqdar sayları, üçüncü növümüz isə kəsr sayları. Gəlin müəyyən miqdar saylarından danışaq. Müəyyən miqdar sayları nədir, nəyi bildirir? Uşaqlar, müəyyən miqdar sayları adına baxın müəyyən. Müəyyən nə deməkdir? Yəni konkret olan mənasını verir də, düzdür? Yəni müəyyən miqdar sayları da əşyanın konkret miqdarını bildirir. Məsələn, deyək ki, 4, 12, yəni nə var burada konkretlik? Məsələn, 4 deyəndə artıq bilirsən ki, konkret 4-ü bildirir. Uşaqlar, müəyyən miqdar saylarının sualları haqqında danışım. Burada məlumat verilməyib. Müəyyən miqdar saylarının sualları neçə? Nə qədərdir? Deməli, iki sualı var. Bir, neçə və nə qədər? Yəni, neçə və nə qədər suallarından birinə cavab verir. Quruluşuna görə sadə və mürəkkəb olur. Yəni, düzəltmə ola bilməz. Uşaqlar, müəyyən miqdar saylarından sonra gələn isimlər bir qayda olaraq təkdə işlənməlidir. Yəni, cəm şəkilçisi qəbul etmir. İndi nümunə yazacağım, baxaq. Məsələn, deyək ki, 4 tələbə. Dörd müəyyən miqdar sayıdır. Və ondan sonra gələn tələbə ismi gəlib. Və tələbə ismi gördüyümüz kimi təkdədir. Cəmdə heç zaman ola bilməz. Çünki qaydamız var ki, müəyyən miqdar sayından sonra gələn isim həmişə təkdə olmalıdır. Əgər müəyyən miqdar sayından sonra gələn isim cəmdə işlənərsə, o zaman qrammatik cəhətdən səhv sayılır. Aydındır. Məsələn, deyək ki, burada tələbə yox, tələbələr olsa, o zaman qrammatik cəhətdən bu doğru deyil. Bunlara xüsusən diqqət edin uşaqlar, çünki testlərdə düşür. İndi ola bilər çalışmada qarşıza çıxmasın, amma sinif kitablarında qarşıza çıxa bilər. Qeyri-müəyyən miqdar sayları haqqında danışaq uşaqlar. Qeyri-müəyyən miqdar sayı nədir? Yenə də adına baxırıq. Qeyri-müəyyən. Qeyri-müəyyən nədir? Yəni, konkret olmayan, yəni qeyri-müəyyən konkret olmayan bir miqdarı bildirir. Yəni, qeyri-müəyyən miqdar sayları əşyanın təxmini miqdarını bildirir və sualı da nə qədərdir, yəni nə qədər sualına cavab verir. Məsələn, az, çox, xeyli, bir qədər. Uşaqlar, qeyri-müəyyən miqdar sayından sonra gələn isimlər həm təkdə ola bilər, həm də cəmdə. Bunlar haqqında bu kitabda verilməyib, yəni dərslikdə verilməyib, amma mən onlar haqqında indi sizə məlumat verəcəm. Yaxşı olar ki, qayda dəftərinizdə qeyd edin, çünki testdə çox düşür. Deməli, qeyri-müəyyən miqdar sayından sonra gələn isimləri 3 qrupa bölə bilərik. Birinci qrupumuza aiddir. Ancaq cəmdə olanlar. Sonra yazırıq ikinci qrupumuza. Həm tək
tək, həm cəm. Üçüncü qrupumuza yazırıq. Yalnız təkdə. Bu nədir uşaqlar? Deməli, qeyri-müəyyən miqdar saylarından sonra gələn isimlər təkdə də ola bilər, cəmdə də ola bilər. Bu qaydanı deyəndə konkret sizə testlərdə kömək eləməyəcək. Məsələn, siz bilməyəcəksiniz ki, hansı qeyri-müəyyən miqdar sayından sonra gələn isim təkdə olmalıdır, hansı cəmdə olmalıdır. İndi mən sizə burada cədvəl formasında yazıram. Yaxşı olar ki, siz də bunu dəftərinizə köçürərsiniz. Deməli, uşaqlar, bir sıra və bir çox qeyri-müəyyən miqdar sayından sonra gələn isimlər yalnız cəmdə olmalıdır. Məsələn, deyək ki, yazırıq ki, bir sıra tələbələr, bir sıra tələbə ola bilməz və ya bir çox kitablar, bir çox kitab qrammatik cəhətdən düzgün deyil. Yəni, yazırsınız ki, bir sıra və bir çox qeyri-müəyyən miqdar sayından sonra gələn isimlər yalnız cəmdə olmalıdır. İndi keçirik ikinci qrupumuza. Həm tək, həm cəmdə. Dilimizdə bir qrup qeyri-müəyyən miqdar sayları var ki, onlardan sonra gələn isimlər həm təkdə ola bilər, həm cəmdə. Yəni, təkdə gəlsə də doğrudur, cəmdə olsa doğrudur. Yəni, onlar üçün bir fərqi yoxdur. O hansı saylardır? Deməli, uşaqlar, larla, iki variantlı larla, larca, bir variantlı lu, şəkilçili, qeyri-müəyyən miqdar sayları və çox sayından sonra gələn isimlər həm təkdə ola bilər, həm cəmdə ola bilər. Bu nə deməkdir uşaqlar? Məsələn, deyək ki, çox kitab. Çox qeyri-müəyyən miqdar sayılır, düzdür. Ondan sonra gələn isim nədir? Kitab. Kitab burada təkdədir. Bu da doğrudur. Təkdə də ola bilər. İndi mən yazsam ki, kitablar. Bu da doğrudur. Çünki kitab da ola bilər, kitablar da ola bilər. Yəni, təkcə kitab sayı yox, ha, digər isimlərdə. Həm təkdə ola bilər, həm də cəmdə. Məsələn, deyək ki, onlarla kitab, minlərlə insan, minlərlə insanlar. Yəni, fərq eləmir. Amma bir çox, bir sıradan sonra isə tək ola bilməz. Yalnız cəm olmalıdır. Uşaqlar, üçüncü qrupumuza nələr daxildir? Üçüncü qrupumuza daxil olan qeyri-müəyyən miqdar saylarından sonra gələn isim yalnız təkdə olur. Bu saylar hansılardır? Məsələn, deyək ki, birinci qrupumuza və ikinci qrupumuza aid olmayan, yəni yerdə hansı qeyri-müəyyən miqdar sayları qaldısa, onlardan sonra gələn isimlər təkdə olmalıdır. Məsələn, bir ikisini nümunə gətirə bilərəm, digərlərində özünüz işləyərsiniz. Məsələn, deyək ki, az, xeyli, bir qədər kimi qeyri-müəyyən miqdar saylarından sonra gələn isimlər yalnız təkdə olur. Yəni, nümunə gətirən məsələn siz üçün az insan. Bu doğrudur. Çünki nədir? Azdan sonra gələn isim təkdə olmalıdır. Az insanlar isə doğru deyil. Çünki cəmdə olmamalıdır. Tapşırığa baxaq, 7-ci tapşırığa. Mətnin birinci hissəsində göy rənglə verilmiş saylara sual verin. Onların arasındakı məna fərqini izah edin. Göy rənglə verilmiş sözləri tapaq. Birinci göy rənglə verilmiş sözümüz 760-dır. 760 uşaqlar mənaca müəyyən miqdar sayıdır.
və müəyyən miqdar sayda 760 qram neçə qram, neçə sualına cavab verəcək? Növbəti sözümüzə baxaq. Bir çox qeyri-müəyyən miqdar sayda uşaqlar və hətta ondan gələn sözə baxaq, alimlər sözünü görürsünüz, cəmdədir. Yəni, əvvəlki qaydada da dedim, yəni bir çoxdan sonra gələn isimlər cəmdə olmalıdır. Uşaqlar, bir çox mənaca nədir? Qeyri-müəyyən miqdar sayıdır. Qeyri-müəyyən miqdar sayıların sualı nə oldu? Nə qədər? Dedir, məna fərqini izah edin. Məna fərqi odur ki, biri müəyyən miqdar sayıdır, digəri isə qeyri-müəyyən miqdar sayıdır. Səkkizinci tapşırığa baxaq. Dialoqu oxuyun, göy rənglə verilmiş sayıların məna fərqini izah edin. Əvvəlcə gələk, dialoq nədir? Dialoq iki nəfər arasında baş verən söhbət mənasındadır, yəni iki nəfərin söhbəti deməkdir. Burada deyir ki, məna fərqini, göy rənglə verilmiş sayılar. Göy rənglə verilmiş birinci sayımız hansıdır? Yüzlərlə. Yüzlərlə mənaca qeyri-müəyyən miqdar sayıdır. Milyonlarla mənaca yenə qeyri-müəyyən miqdar sayıdır. Xeyli qeyri-müəyyən miqdar sayıdır. Bir qədər qeyri-müəyyən miqdar sayıdır. Bir sıra yenə də qeyri-müəyyən miqdar sayıdır. Bir çox qeyri-müəyyən miqdar sayıdır. 4 müəyyən miqdar sayıdır. Məna fərqini onda izah edə bilərik ki, 4-dən başqa digər göy rənglə verilmiş sayılar mənaca qeyri-müəyyənlik bildirir. Əşyanın təxmini miqdarını bildirir. 4 isə müəyyən miqdar sayıdır və əşyanın konkret miqdarını bildirir. 9-cu tapşırığa baxaq. Nöqtələrin yerinə uyğun gələn sayıları seçin. Aha, birincisinə baxırıq. Dünyada materik var. Dünyada neçə materik var? 6 materik var. 15 dəqiqə saatın 4-də 1 hissəsidir. 4-də 1 hissəsidir. Bayram tədbirinə adam gəlmişdi. Bayram tədbirinə xeyli adam gəlmişdi. Nizami Gəncəvi poema yazmışdı. Nizami Gəncəvi 5 poema yazmışdır. Necə adlanırdı? Xəmsə adlanırdı. Yəni 5-lik. Göy qoşağının rəngi var. Göy qoşağının neçə rəngi var? 7 rəngi var. Adətən uşaqlar dil açırlar. Neçə yaşında dil açırlar? 1-2 yaşında dil açırlar. Növbəti tapşırığımıza baxaq. Verilmiş adi kəsirləri onluq kəsirlərə əvvəlcə rəqəmlərlə, sonra isə sözlərlə ifadə edin. Aha, məsələn, birini bizə nümunə göstərib, digərlərini də biz işləməliyik. Bunun üçün biraz da riyazi biliyiniz lazımdır. Gələk, 2-də 1-i yazaq. Uşaqlar, adi kəsirləri onluq kəsirə çevirməliyik. 2-də 1-i necə yaza bilərik? 2-də 1-i yaza bilərik. 0,5. 0,5. Sözlə yazmalıyıq. Sözlə 0. Sıfır tam 10-da 5. Bu bir idi. İkincisi 4-dən 5-də 2. 4-dən 5-də 2-ni onluq kəsir kimi 4-dən 10-da 4 formasında yaza bilərik. Yazmalıyıq. Bu rəqəmlə oldu. İndi sözlə yazım.
4, nəzərə alın ki, burada mənə yazmaq biraz çətindir. 4 tam 10'da 4. Sonra növbətisini yazaq. 3'ü yazaq. 4'də 1. 4'də 1'i yaza bilərik. 0 tam %25 sözlə yazaq. 0 tam %25 bunu yazarsınız. Sonra növbəti 4. 4'də 3. 4'də 3'ü yaza bilərik. 0 tam %75. Bunu sözlərində yazmalısınız. 0 tam 0 tam %75. Sonuncusunu yazaq. 1 tam 20'de 1'i. Sonuncusunu 1 tam %5 formasında onlu kəsir kimi yaza bilərik. Sözlə 1 tam 5. Növbəti tapşırığımıza baxaq. Tapşırıqlarımız bitdi uşaqlar. Miqdar sayıları növləri aid olan tapşırıqlarımız bitdi. Bugünlük dərsimiz bu qədər. Nəyi başa düşmədinizsə və nə sualınız varsa rəy bölməsində yaza bilərsiniz. Sonda olaraq onu demək istəyirəm ki, çox yazırsınız, müəllim, bu mövzunu paylaşdınız mı və ya bu mövzunu nə vaxt paylaşacaqsınız? Mən nəzərə alın ki, hər birinizə tək-tək sizə lazım olan vaxtda yaza bilmirəm, çatdıra bilmirəm. Bəzən yazıram, yəni gec olur. Ona görə də siz kanala abunə olub, bildirişi açsanız, mən video yükləyən kimi artıq sizə bildiriş gələcək, o zaman sizə rahat olacaq. Belə dostlar, sağ olun.